İnsanın dodaqları onun sağlamlıq güzgüsüdür. Onlar hətta pnevmoniya xərçəngi belə göstərə bilər. Medisina xəbər verir ki, terapevt Aleksandra Bilova dodaqlardakı təhlükəli simptomları açıqlayıb. Pnevmoniyanın dodaqda əlaməti. Ağciyər iltihabı xəstəliklərində virusa yoluxma zamanı, xüsusən uşaq və yaşlılarda dodaqlar göyərir, buz kimi soyuq olur. Eləcə də qabıqlanır, quruyur. Göyərmiş dodaqlar sianoz adlanır. Bu artıq hipoksiya əlamətidir. Xərçəng. Onkoloqlar bildirir ki, son 15 ildə ağız boşluğu, dil, damaq xərçəngi çox yayılıb. Bu zaman xərçəng dodaqlara da keçir. Adətən alt dodağa. Günəşdə çox olmaq, qaralmaq, ultrabənövşəyi şüaların təsiri, siqaret bu riski artırır. Bu zaman dodaqlarda sağalmayan xora yaralar çıxır. Bu yaralar sizi incidir. Mədə bağırsaq, qıcıqlanmış bağırsaq sindromunda ağız kənarlarında ağrılı çatlar, qırmızı quru ləkələr, çatlar əmələ gəlir. Ağız künclərində ağrılı sıyrıntılar, B qrup vitamini defisiti və göbələk də olur.